Oğuz'a bir nəfər, Bərdəyə bir nəfər, Ağcabədiyə, Şəkiyə bir nəfər lazımdır çıxıram. Bakı Beynəlxalq Avtovazal kompleksinin girişində özünə sərnişin axtaran sürücülərin səs-küyündən qulaq tutulur. Rayonlara getmək üçün avtovazala gələnlərin qarşını kəsməkdən belə çəkinməyən sürücülər xaotik bir mənzərə yaradı. Bugün sözün həqiqi mənasında bu cür biaburçu vəziyyətə qarşı ayna və din bir qədər rayon polis idarəsi əməkdaşları tərəfindən Bakı Beynəlxalq Avtovazal kompleksi yaxınlığında reyd keçirilib. Avtovazalın qarşısındakı yolun hərəkət hissəsində qaraj, körpünün yanındakı servis, avtovazal metrosunun çıxışı, Şəki kafesi adlanan ərazilər də baş tutan reyd zamanı, taksi və kiçik tutumlu digər avtomobillərlə qeyri-qanuni sərnişin daşıyan sürücülər saxlanılıb. Avtomobilini yolun hərəkət hissəsində saxlayan sürücülər hərəkətin intensiv olduğu həmin ərazidə sıxlıq yaratmaqla yanaşı, ictimai asayişi kobud şəkildə pozurlar. Bu isə avtovazaldan hərəkət etmək istəyən vətəndaşların, xüsusilə də xanımların ciddi etirazına səbəb olur. Reyd zamanı qanunsuz sərnişin daşıma ilə məşğul olan bəzi sürücülər barəsində cərimə tətbiq ediləri, nalayiq ifadələr işlədən nəqliyyat vasitələrini avtovazalın girişində hərəkətə mane olan yerdə saxlayan sürücülər polis bölməsinə dəvət olunur. Onlar barəsində ictimai asayişi pozma, əmrə tabi olmamaq, təhqir edici ifadələr işlətmək haqqında akt tərtib edilir. Eləcə də qadağan olunmuş yerdə park edən sürücülər cərimələnir. Nərmin Əkbər, Avtosferas.